Herkese salam, yeni bir derse hoş gelmişsiniz. Bugün size Gramatik Aktiv kitabının devamı olarak 10. leksiyon yani 10. dersi izah edirəm. Geçen dersimizde biz 9. leksiyonda sual sözlü sual cümlelerini öğrenmiştik. Yani mesela kim, ne, hara, kim ile, ne ile sual sözleri gəlirdisə, sual əvəzlikləri birinci yerdə gəlirdi. Feilimiz ikinci yerdə gələrək şəxsə görə təsriflənirdi. Şəxs, yəni mübtada isə üçüncü yerdə gəlirdi. Əgər modal feil və yaxud perfekt gələcək zamana aid suallardırsa, feilin təsriflənən hissəsi ikinci yerdə gəlirdi, şəxsə görə təsriflənirdi. Feillərimiz isə məstər formada cümlənin sonunda gəlirdi. Yox, perfekt, mürəkkəb keçmiş zamana aid cümlələrdirsə, bu zaman particip 2 cümlənin sonunda gəlir. 10-cu dərsdə isə Lernen Sie Deutsch, Alman dili öğrenirsiniz. Ja oder nein fragen. Bəli, xeyr, sual tipli cümlələrdir. Yəni, əgər biz Alman dilindən sual sözü sual cümlələrindən istifadə edəriksə, mütləq şəkildə cavab verəndə ya oder nein-dan istifadə etməliyik. Bu, Azərbaycan dilində də belədir. Məsəl üçün, sual verirəm ki, sən məktəbə gedirsən, cavab olaraq deyirik ki, bəli ya da xeyr. Ancaq gördüyünüz kimi sual sözündən istifadə edəndə bizim bəli xeyrə ehtiyacımız olmur. Misal üçün, sən hara gedirsən? Məktəbə gedirəm. Gördünüz, qısa və konkret olaraq məktəbə. Amma sual sözsüz sual cümlələrində, misal üçün, məktəbə gedirsən, biz nə cür cavab verməliyik? Bəli, məktəbə gedirəm. Xeyr, məktəbə getmirəm. Yəni, bəli, xeyrdən istifadə edirik. Bu, Alman dilində də belədir. Məsəl üçün, burada indi sadə nəqli cümlə verilib ki, kommt aus Berlin. O Berlindən gəlir və yaxud da ki, bilirsiniz də, woher kommen Sie oder woher kommst du? Sən haralsan kimi də tərcümə olunur və yaxud sən hardan gəlirsən. İndi gördüyünüz kimi bu nədir? Nəqli cümlədir. Mübtada birinci yerdə gəlib, yəni şəxs birinci yerdə gəlib. Feil ikinci yerdə gələrək üçüncü şəxsin təkinə görə təsriflənib. Kommt və aus Berlin, Berlindən. İndi ikinci görürsüz, puzzle'lardan verilib. Kommt, yəni feilimiz sual sözsüz sual cümləsində keçir birinci yerdə. Birinci yerə, yəni birinci yerdə gələrək üçüncü şəxsin təkinə görə təsriflənir, qalan olduğu kimi qalır. Kommt aus Berlin, o Berlindən gəlir. Artıq nədir? Sual veririk. Gördünüz burada, kommt aus Berlin mübtada birinci yerdə, xəbər ikinci yerdə gəlmişdi. Amma sual sözsüz sual cümləsi olduğuna görə nə oldu? Feil qabağa keçdi. Kommt aus Berlin. O Berlindən gəlir. Gördüyünüz kimi burada da işarə olunub. Aussagezat, yəni nəqli cümlə. Kommt aus Berlin. O da ya nein frage. Kommt aus Berlin. Daha sonra, misal üçün baxaraq bura, antworten auf ja oder nein fragen. Misal üçün, kommen Sie heute? Bugün gelirsiniz. Ja, ich komme heute Nachmittag. Bəli, mən bugün günortadan sonra gəlirəm. Nein, ich kann heute nicht. Xeyr, mən bugün gələm bilmirəm. Və yaxud da ki, kommen Sie heute nicht? Doch, ich komme heute Nachmittag. Doch, bilirsiniz necə tərcümə olunur? Misal üçün, deyir ki, sən bugün gələ bilmirsən. Doch, ich komme heute Nachmittag. Əksinə, mən bugün gəlirəm. Doch, əksinə kimi tərcümə olunur və bu müsbət mənada ifadə edir. Və yaxud da, nein, ich kann heute nicht. Xeyr, mən bugün gələm bilmirəm. Daha sonra 10-cu dərsimizdə burada höfliche bitten, nəzakətli formada xahiş cümlələri verilib. Yəni ki, biz Alman dilində belə bir mövzu var. Konjunktiv 2. Konjunktiv 2 birincisi bir danışarkən, əgər feillər konjunktiv 2'də olarsa, bu danışanın daha çox nəzakətli formada olduğunu ifadə edir. Bir də ki, arzu cümlələrində istifadə olunur, amma burada gördüyünüz kimi höfliche bitten, nəzakətli xahişlər olarsa, biz konjunktiv 2'dan istifadə edirik. Məsəl üçün, könnten və würden. Bu, können modal feilinin konjunktiv 2 forması olub.
könnten və werden isə werden feilinin konjunktiv 2 formasıdır. Təbii ki, konjunktiv 2 biraz geniş mövzudur. Növbəti dərslərdən keçiriləcək. Burada sadəcə qısa məlumat olaraq verilib. Məsəl üçün, könnten Sie mir bitte helfen? Zəhmət olmasa mənə kömək edə bilərdiniz. Təbii ki, biz bunu können Sie mir bitte helfen desək də yenə nəzakətli formada olmuş olur. Amma bu mövzunun mənası budur. Daha nəzakətli forma. Würden Sie bitte das Fenster öffnen? Zəhmət olmasa pəncərəni aça bilərdiniz. Aça bilərsiniz. Biz bilirik ki, können modal feili bacarmaq, bilmək kimi tərcümə olunur. Yəni, aça bilərsinizmi, kömək edə bilərsinizmi? İndi isə keçən dərslərimizdə olduğu kimi mən sizə çalışmalardan 1-2 nümunəni izah eləyirəm. Daha sonra siz videonu dayandırırsınız, başa düşdüyünüz tərsə yazırsınız. Kitabın sonunda cavablar var, yoxluyursunuz. Əgər səhv yoxdursa əla, deməli düzgün başa düşmüsünüz. Yox, əgər səhv olarsa, onda videoya sona qədər baxarsınız. Deməli, birincidə deyir ki, schreiben Sie Fragen und antworten Sie. Sual cümlələrini yazın və cavablayın. Bizə 5 dənə gördüyünüz kimi qarışıq şəkildə sözlər verilib. Biz sual cümləsini birinci yazmalıyıq. Daha sonra həm təsdiq, həm inkarda mütləq şəkildə cavab verməliyik. Məsəl üçün, Sie Schmidt heißen. Deməli, nədir? Görürsünüz, hər birinin mövzumuz təbii ki, sual sözü, sual cümləsi olduğuna görə. Birinci cümlədə nə deyir? Sie Schmidt heißen. Sizin adınız Schmidt'dir. Nədir? Sual verilir. Sual sözü, sual cümləsidir. Ona görə də bizim feilimiz hansıdır? Heißen. Birinci yerdə gəlməlidir. Heißen mübtədamız. Sie, heißen Sie Schmidt. Sizin adınız Schmidt'dir. Əgər Schmidt'dirsə, təbii ki, deyirik ki, ya. Ich heiße Schmidt. Değilsə, nein. Ich heiße nicht Schmidt. Okay. Geriyə qalan 4 dənə sualı siz yazın. Yəni, gördüyünüz kimi az olduğuna görə mən hamısını yaza bilmirəm. Feillərə mütləq nəzər yetirirsiniz. Feil gördüyünüz kimi birinci yerdə gəlir. Mübtəda ikinci yerdə gəlir. İkinci dərəcəli üzvlər isə mübtədadan sonra gəlir. İkinciyə baxaraq deyir, schreiben Sie Fragen. Sualları yazın. Gördüyünüz kimi 5 dənə sual verilib, boşluq var. Burada isə cavablar verilib. Biz cavablara görə suallar tərtib etməliyik. Məsəl üçün deyir ki, nein, ich spreche kein Französisch. Xeyr, mən fransızca danışa bilmirəm. Deməli, buna nə sual verilir? Bəli, soruşulur ki, sən fransızca danışırsan, o da cavab verir ki, xeyr, sən fransızca danışırsan və yaxud da ki, bunu ya sən, du ilə, ya da ki, siz fransızca danışırsınız, nəzakət formasında soruşsaq, ya sprichst du, ya da sprechen Sie. İndi nəzakət formasında təbii soruşaq, deyək ki, sprechen Sie Französisch? Fransızca danışırsınız? Nein, ich spreche kein Französisch. Xeyr, mən fransızca danışmam. Eynən bu qaydada 4 sualı nə edirsiniz? Cavablara baxırsınız. Bu cavablara görə mütləq feillərə diqqət yetirin. Cavablarda hansı feillərdən istifadə olunubsa, mütləq ki, suallarda da o feillərdən istifadə olunur. Üçüncü sualda isə ja, nein, doch, was passt, kombinieren Sie. 6 dənə sual verilib. Nə uyğunlaşırsa bu 6 dənə suala biz əlaqələndirməliyik.
Təbii ki, ya, nein və doch-dan istifadə edərək. Məsəl üçün, və nə etmək lazımdır? Birinci, 1-dən 6-ya qədər suallar oxuyursunuz. Daha sonra isə cavabları oxuyursunuz. Başa düşdükdən sonra əlaqələndirmək asandır. Məsəl üçün, birincidə lernen Sie Deutsch. Alman dili öyrənirsiniz. Cavabları oxudum və burada uyğun gələn Y variantıdır. Ja, schon seit 2 Monaten. Bəli, 2 aydan bəridir. Ona görə 1-ə qeyd edirik. Y variantı. Y variantı getdi. Daha sonra ikinci suala da baxaq. Deyir ki, gehen Sie gerne ins Kino? Kinoya getməyi xoşlayırsınız. Variantlardan baxdım, uyğun gələn F variantıdır. Es geht. Ich gehe lieber ins Theater. Normal. Mən daha çox, deməli, teatra getməyi xoşlayıram. Deməli, 2 də F variantıdır. F variantı da getdi. Yerdə qalanlarda eynən bu şəkildə baxırsınız və əlaqələndirirsiniz. Daha sonra 4-cü çalışmaya baxırıq. 4, 5, 6 A2 səviyyəli çalışmadır. Deyir, welche Antwort passt, kreuzen Sie an. Hansı cavab uyğundur, işarəliyin. Burada kiçik bir mətin verilib və 7 dənə sual verilib. Və biz bu sualları ya, nein, doch ilə cavablamalıyıq. Təbii ki, birinci mətni oxuyub tərcümə etmək lazımdır. Daha sonra sualları oxumaq lazımdır. Daha sonra cavab vermək lazımdır. Videonun başında deməyi unutdum. Birinci çalışmalara keçməzdən əvvəl çalışmalara göz gəzdirirsiniz. Bilmədiyiniz sözlər varsa mütləq şəkildə mənalarına baxırsınız. Sonra oxuyub tərcümə edin. Çünki bildiyiniz kimi, əgər söz bilməsəniz, tərcümə edə bilmərsiniz və başa düşmədiyiniz üçün də rahat bir şəkildə yaza bilmərsiniz. Buna görə mütləq şəkildə söz ehtiyatını artırmaq lazımdır. Okey. Gəlin, onda birlikdə mətni oxuyaq, tərcümə eləyək. Herr Walter Mann wohnt in Frankfurt. Cənab Walter Mann Frankfurt'ta yaşayır. Hat in der Schule Englisch und Spanisch gelernt. O məktəbdə ingilis və ispan dili öyrənib. Arbeitet in einem Büro als Programmierer. O büroda, ofisdə proqramist kimi işləyir. Ist vor 2 Monaten nach Frankfurt gekommen und kennt hier noch keinen Menschen. O Frankfurt'a 2 ay öncə gəlib və burada hələ heç kimi tanımır, bilmir. Kommt aus München und seine Verwandten und Freunde wohnen in der Nähe von München. O München'dən gəlib, Münchenlidir və onun qohumları və dostları Münchenin yaxınlığında yaşayırlar. İndi birincidə deyir ki, kann Herr Walter Mann kein Spanisch. Cənab Walter Mann İspanca danışa bilmir. Ya, bilmir. Bəli, bilmir. Nein, xeyr, bilmir. Doch, əksinə, hat in der Schule Englisch und Spanisch gelernt. Ona görə doxu biz nə edirik? İşarələyirik. İkincidir, wohnt in der Stadt. O şəhərdə yaşayır. Ja, natürlich. Wohnt in Frankfurt. O nədir? Frankfurtda yaşayır. Eynən bu qaydada 3-dən 7-yə qədər sualları oxuyursunuz. Mətnə görə ya, nein, oder doch ilə cavablayırsınız. 5-ci çalışmada isə würden Sie, könnten Sie, schreiben Sie höfliche Fragen. Bizə deməli gördüyünüz kimi mötərizələr içərisində 6 dənə sual verilib ki, biz bunları würden və könnten formasına salaraq nəzakətli formada sualları yazaq. Məsəl üçün, indi birinci nümunə verildiyinə görə mən sizə 1 üzərindən izah edirəm. Yerdə qalanlarını siz yazmalısınız. Birincidə deyir ki, den Zucker geben. Şəkəri vermək. Məsəl üçün, yazıblar, würden ilə ifadə ediblər. Würden Sie
mir bitte den Zucker geben? Zəhmət olmasa mənə şəkəri verə bilərsiniz? Nədir? Höfliche Frage. Nəzakətli sual. Və yaxud könnten Sie mir bitte den Zucker geben? Zəhmət olmasa mənə şəkəri verə bilərsiniz? Hər ikisi eyni mənanı verir və bildiyiniz kimi könnten würden olarsa bizim feilimiz məstər formada qalır və cümlənin sonunda gəlir. Würden və könnten zaten verilib, birinci yerdə gələrək şəxsə görə təsriflənir. Yerdə qalanlarını da bu şəkildə siz yazmalısınız. İndi isə 6-cı çalışmaya baxırıq. Deyir ki, Fragen mit und ohne Fragewort. Was passt zusammen? Kombinieren Sie. Sual sözlü və sual sözsüz sual cümlələri nə uyğunlaşır? Əlaqələndirin. Deməli, 1-dən 5-ə qədər bizə suallar verilib, daha sonra bizə variantlar verilib, cavablar verilib. Birinci oxuyuruq, başa düşürük, daha sonra isə cavablara baxırıq. Hansı uyğun gəlirsə, nə edirik? Uyğunlaşdırırıq. Məsəl üçün, birincidə deyir ki, Wie hoch ist Ihre Miete? Sizin kirayeniz nə qədərdir? Wie hoch nə qədər? Neçədir? Bu kimi tərcümə olunur. Variantlara baxdım. Uyğun gələn 1-ə B variantıdır. Deyir ki, 650 euro plus Nebenkosten. 650 euro əlavə olaraq əlavə xərclərlə birlikdə, yəni. Eynən bu şəkildə. Az olduğuna görə mən sadəcə bir nümunəni izah elədim ki, yerdə qalanları siz rahatlıqla yaza biləsiniz. Yerdə qalanları da eynən bu şəkildə oxuyursunuz, tərcümə edirsiniz, cavabları da uyğunlaşdırırsınız. Yazıb bitirdikdən sonra isə cavabları yoxlaya bilərsiniz. Sizə uğurlar. İndi isə keçək birinci çalışmadan cavablara baxmağa. Vaxta qənaət etmək üçün deməli cavabları yazmışam. İndi sizə cavablar üzərindən izah edirəm. Deməli, ikinci sualda Sie aus Südafrika kommen. Deməli, biz nə etməliydik? Sual sözsüz sual cümlələri yazmalıydıq. Əgər bu, deyək ki, nəqli cümlə olsaydı, deyərdik ki, Sie kommen aus Südafrika. Siz Cənubi Afrikadan gəlirsiniz və yaxud da ki, Cənubi Afrikalısınız. Elə. İndi sual sözü sual cümləsi olduğuna görə kommen keçir önə. Burada yazıldığı kimi mübtəda ikinci yerdə gəlir və digər cümlə üzvləri. Kommen Sie aus Südafrika. Siz Cənubi Afrikalısınız. Və yaxud da ki, siz Cənubi Afrikadan gəlirsiniz. Əgər təsdiqdə deyiriksə, ya, ich komme aus Südafrika. Yox, inkarda deyiriksə, nein, ich komme nicht aus Südafrika. Xeyr, mən Cənubi Afrikadan deyiləm və yaxud da gəlmirəm. Daha sonra, üçüncüdə deyir ki, Sie English sprechen. Nəqli cümlə olsaydı, Sie sprechen English. Siz İngilizcə danışırsınız. Bu nəqli cümlədir. Əgər sual sözü sual cümlədirsə, bu zaman feilimiz sprechen önə keçir. Gördüyünüz kimi. Sprechen Sie English? İngilizcə danışırsınız. Ya, ich spreche English. Bəli, mən İngilizcə danışıram. Nein, ich spreche nicht Englisch oder nein, ich spreche kein Englisch. Nicht ilə kein arasında fərq budur ki, kein English olarsa, yəni mən ingilis dilində heç bir şey, tamamilə heç bir şey bilmirəm və bilmədiyim üçün danışa bilmirəm. Nicht olarsa isə bilirəm, amma danışa bilmirəm kimi tərcümə olunur. Daha sonra dördüncüdə nəqli cümlə olsa, Sie sind verheiratet. Siz evlisiniz. Bu nəqli cümlədir. Əgər sual sözü sual cümləsi olarsa, sind keçir qabağa, gördüyünüz kimi. Sind Sie verheiratet? Siz evlisiniz.
təsdiqdirsə, ja, ich bin verheiratet. Bəli, mən evliyəm. İnkardırsa, nein, ich bin nicht verheiratet. Okay? Beşincidə isə Sie Kinder haben. Nəqli cümlə olarsa yenə Sie haben Kinder. Sizin uşaqlarınız var. Amma sual veririksə ki, sizin uşaqlarınız var, o zaman haben keçir önə. Haben Sie Kinder? Uşaqlarınız var. Ja, ich habe Kinder. Bəli, uşaqlarım var. İnkar olarsa, nein, ich habe keine Kinder. Xeyr, uşaqlarım yoxdur. Gördüyünüz kimi bizim sual sözsüz sual cümlələrində feillərimiz heißen, kommen, sprechen, sind və haben feilləri idi. Birinci yerdə gələrək şəxsə görə təsrifləndi. İndi isə baxaraq ikinci çalışmaya, deməli burada bizdə cavablar verilmişdi. Bizdən sualları yazmamızı istəyirdilər. Deməli ikincidə deyir ki, nein, ich bin keine Deutsche, ich bin Türkin. Xeyr, mən Alman deyiləm, mən Türkəm. Deməli, nə sual verir ki, bu belə cavab verir. Misal üçün, siz Almansınız. Xeyr, mən Alman deyiləm, mən Türkəm. Ona görə də sind Sie Deutsche? Siz Almansınız. Nein, ich bin keine Deutsche, ich bin Türkin. Gördünüz, sind nə oldu? Qabağa keçdi. 3-də cavaba baxarıq. Ja, ist Lehrer von Beruf. Bəli, o müəllimdir. Yəni peşəsi müəllimlikdir. Deməli, nə soruşulur? O müəllimdir. Soruşulduğuna görə ist Lehrer von Beruf. Nədir? Ist qabağa keçdi və təsdiqdə də ja, ist Lehrer von Beruf. Bəli, o müəllimdir. Daha sonra 4-də ja, wir wohnen schon lange hier im Haus. Bəli, biz uzun müddətdir ki, burada evdə yaşayırıq. Deməli, onda nə soruşulur? Siz burada uzun müddətli yaşayırsınız. Wohnen Sie schon lange hier? Nədir? Wohnen qabağa keçdi. Birinci yerdə gələrək nəzakət formasında şəxsə görə təsrifləndi. Və yaxud da, misal üçün, iki şəxsin cəminə sual verilərsə, o zaman əlbəttə ki, wohnt ihr olardı. Wohnt ihr schon lange hier? Ja, wir wohnen schon lange hier im Haus. Daha sonra 5-cidə isə deyir ki, nein, sie haben keine Kinder. Xeyr, onların uşaqları yoxdur. Burada əgər onlardırsa, biz də sualı verəndə deməli, onlar olaraq soruşmalıyıq. Burada zini kiçik hərflə qeyd edirəm. Yəni, soruşuram ki, onların uşaqları var. Haben Sie Kinder? Nein, sie haben keine Kinder. Xeyr, onların uşaqları yoxdur. Nədir? Haben birinci yerdə gələrək üçüncü şəxsin cəminə görə təsrifləndi. Üçüncü çalışmada isə ja, nein, doch, was passt, kombinieren Sie. Yəni, ja, nein, doch ilə cavablamalıyıq. Hansı uyğunlaşırdısa əlaqələndirməliydik. Deməli, variantları gördüyünüz kimi yazmışam. Sizdə əgər səhviniz varsa, axıra qədər qulaq asın. Deməli, ilk olaraq nə tapşırmışdım? 1-dən 6-ya qədər suallar oxuyub, suallarla tanış olmaq. Daha sonra variantları oxuyub, variantlarla tanış olmaq. Zaten artıq mənasını başa düşəndən sonra əlaqələndirmək asandır. 3-də deyir ki, spielen Sie ein Musikinstrument? Siz musiqi aləti ifa edirsiniz. Variantlardan B variantı uyğun gəlirdi. Nein, leider nicht. Xeyr, təəssüf ki, yox. 4-də soruşur ki, wohnen Sie nicht in Köln? Siz Köln'də yaşamırsınız. Uyğun gələn variant D variantı idi. Doch, schon seit 3 Jahren. Əksinə, 3 ildən bəridir ki, Köln'də yəni yaşayırıq. 5-ci sualda isə sind Sie Herr Mayer? Siz cənab Mayersiniz. Uyğun gələn variant C variantı idi. Nein, mein Name ist Westermann. Xeyr, mənim adım Westermanndır. Sonuncu 6-cıda kommen Sie nicht zur Party?
şənliyə gəlmirsiniz avaryatı uyğun gəlirdi doch, aber ein bisschen später. Əksinə, amma ki biraz daha geç. Bu oldu bizim 3-cü çalışmamız. 4-cü çalışmada isə kiçik bir mətn idi. Ja, nein, doch ilə cavablamalıyıq. 3-cü sualda deyirdi ki, hat keine Verwandten in der Nähe? Onun yaxınlıqda qohumları yoxdur. Əlbəttə ki, nein, xeyr, yoxdur. Niyə? Çünki cənab Walterman Frankfurtda yaşayır. Amma onun qohumları isə görsünüz, Verwandten und Freunde wohnen in der Nähe von München. Münchenin yaxınlığında yaşayırlar. Ona görə nein. 4-də deyir, hat keine Arbeit? Onun işi yoxdur. Doch, əksinə, arbeitet in einem Büro als Programmierer. O, büroda, ofisdə proqramist kimi işləyir. 5-də deyir ki, kennt in Frankfurt viele Leute? O, Frankfurtda çox insanlar tanıyır. Deməli, burada belə bir cümlə var idi ki, ist vor 2 Monaten nach Frankfurt gekommen und kennt hier noch keinen Menschen. O, 2 ay bundan öncə Frankfurt'a gəlib və burada hələ heç kimi tanımır. Ona görə tanımır, xeyr, nein ilə işarələdik. 6-da deyir ki, kommt aus München? O, München'dən gəlir, Münchenlidir. Bəli, gördüyünüz kimi burada deyir ki, kommt aus München. Ona görə ya. Daha sonra 7-də deyir ki, ist schon lange in Frankfurt? O çoxdandır, yəni uzun müddətdir Frankfurtdadır. Əlbəttə ki, nein. Burada qeyd olunub ki, vor 2 Monaten nach Frankfurt gekommen. 2 ay öncə gəlib. 5-ci çalışmamızda isə bizə mötərizə içərisində verilmişdir ki, biz bunu würden Sie oder könnten Sie, yəni ikisi ilə də nəzakətli formada sual cümləsi yazaq. İkincidə deyir ki, mir den Weg zum Bahnhof sagen, mənə vağzala yolu demək. Deməli, kimdənsə xahiş edirik ki, würden Sie mir bitte den Weg zum Bahnhof sagen? Zəhmət olmasa mənə vağzalın yolunu deyə bilərdiniz. O da könnten də ilə soruşsaq, yəni həmən mənanı verir. Könnten Sie mir bitte den Weg zum Bahnhof sagen? Zəhmət olmasa mənə vağzalın yolunu deyə bilərdiniz. Üçüncüdən mənə mir den Stift geben, mənə qələmini vermək. Nəzakətli formada xahiş etdikdə würden Sie mir bitte den Stift geben? Zəhmət olmasa mənə qələmi verə bilərsiniz. Könnten ilə soruşsaq, könnten Sie mir bitte den Stift geben? Zəhmət olmasa mənə qələmi verə bilərdiniz. Dördüncüdə das Radio leise machen. Radyonun, yəni aşağı səslə etmək, daha aşağı səslə. Burada leise, kompressiv, müqayisə dərəcəsindədir. Würden Sie bitte das Radio leise machen? Zəhmət olmasa radionu aşağı eləyə bilərsiniz. Və yaxud könnten ilə soruşsaq, könnten Sie bitte das Radio leise machen? Zəhmət olmasa radionu aşağı eləyə bilərdiniz. 5-cidə mir das Wörterbuch geben, mənə lüğəti vermək. Würden Sie mir bitte das Wörterbuch geben? Zəhmət olmasa mənə lüğət verə bilərsiniz. Könnten ilə soruşsaq, könnten Sie mir bitte das Wörterbuch geben? Zəhmət olmasa mənə lüğət verə bilərdiniz. 6-cıda isə mir die Rechnung erklären. Mənə hesabı izah vermək, yəni açıqlamaq. Würden Sie mir bitte die Rechnung erklären? Zəhmət olmasa hesabı mənə izah eləyə bilərsiniz. Və yaxud da könnten Sie mir bitte die Rechnung erklären? Zəhmət olmasa mənə hesabı izah eləyə bilərdiniz. Gördüyünüz kimi bizim 5-ci çalışmamızda hansı ki qrammatik bölməsində də qısaca olsa izah olunmuşdur ki, würden Sie və könnten Sie nədir? Nəzakətli formada. Yəni hansı ki, əlbəttə ki, können ilə sual versək, Sie-dən istifadə etsək, biz zaten nəzakətli formada soruşmuş oluruq. Amma əgər biz işin içərisinə konjunktiv svay əlavə eləyəriksə, hansı ki, könnenin gördüyünüz kimi könnten forması və werdenin konjunktiv svay forması würden əlavə etsək,
Bu bizim daha nəzakətli formada olduğumuzu göstərir. Bu mövzunun kanalda ətraflı və geniş bir şəkildə izahı var. İstəsəniz oradan baxa bilərsiniz. Belə, yəni əsas olaraq bu mövzuda sizin öyrənəcəyiniz budur. Wörternizi və Könntennizi ilə sual vermək. İndi isə keçirik sonuncu çalışma 6-ya. Deyir ki, nə idi? Burada sual sözlü və sual sözsüz sual cümlələri idi. Uyğunlaşdırma idi. Deməli, demişdim ki, 1-dən 5-ə qədər oxuyursunuz, mənasını başa düşürsünüz. A-dan Y-yə qədər oxuyursunuz, başa düşürsünüz. Zaten başa düşdükdən sonra əlaqələndirmək asandır. 2-də deyir ki, liegt Ihre Wohnung zentral? Sizin mənziliniz mərkəzdə yerləşir. Uyğun gələn variant A-dır. Ja, sie ist direkt in der Innenstadt. Bəli, o, yəni düz şəhərin daxilindədir, mərkəzindədir. Telefon yaddaşda olduğu üçün mən əslində izahlar vermişdim. Yenidən başa qaydaq. Deməli, qalmışdıq 3-də. Ən son oradan sonra çəkiliş olmayıb. 3-də deyir ki, wie lange wohnen Sie schon hier? Nə qədər müddətdir burada yaşayırsınız? Uyğun gələn variant D variantı idi. Schon 3 Jahre. Artıq 3 ildir. 4-cü sualda soruşur ki, suchen Sie eine neue Wohnung? Yeni bir mənzil axtarırsınız. Uyğun gələn variant Y variantı idi. Ja, unsere Wohnung ist zu klein. Bəli, bizim evimiz kiçikdir. 5-ci sualda isə wo suchen Sie eine neue Wohnung? Harda mənzil axtarırsınız? C-də deyir ki, am liebsten möchten wir auf dem Land wohnen. Ən yaxşısı biz kənddə yaşamaq istəyərdik. Deməli, burada görürsünüz 5 dənə sual verilib. Bunlardan wie hoch, wie lange və wo. Nədir? Sual sözlü sual cümlələridir. Yəni wie hoch, wie lange və wo sual əvəzliklərindən istifadə olunub və cümlə quruluşuna baxırıq ki, sual sözlü sual cümlələrində xəbər ikinci yerdə gəlir, şəxsə görə təsriflənib. Gördüyünüz kimi ihre Mitte mübtədamız. Daha sonra ikinci və dördüncü sualda liegt Ihre Wohnung zentral, suchen Sie eine neue Wohnung. Nədir? Sual sözlü sual cümləsidir. Mübtədamız birinci yerə keçərək şəxsə görə təsriflənib. Görürsünüz, variantlar içərisində də 2 dənə variantdır ki, ya ilə cavab verilib. Yəni, yadınızda qalsın. Zaten videonun başında da qrammatika hissəsini izah edəndə demişdim ki, bu Azərbaycan dilində də belədir. Əgər biz, misal üçün, məktəbə gedirsən, bəli, məktəbə gedirəm. Gördüyünüz kimi nədir? Bəli, xeyirdən istifadə edirik. Sual sözü orada yoxdur. Amma deyəndə ki, sən hara gedirsən? Biz artıq burada bəli, xeyirdən istifadə etmirik də. Deyirik ki, məktəbə gedirəm. Sual sözü, sual cümlələrində mütləq biz gördüyünüz kimi ya, ora nein, ora doch-dan istifadə edə bilərik. Nəyi başa düşməsəniz, şərh bölməsində qeyd edə bilərsiniz. Əlimdən gəldiyi qədər sizə geri dönüş eləyərəm. Daha sonra geri dönüşləriniz üçün də xüsusilə təşəkkür edirəm. Tənqid və tərifləriniz üçün də. Bugünlük bu qədər. Hər kəsə təşəkkür edirəm. Növbəti videoda görüşənədək hələlik.